Vahid taksi sistemi yaratılacak, ili köhnü avtomobillerin taksi kimi fəaliyyəti dayandırılacak ve daha bir çox değişiklikler. Ama bütün bu değişikliklerde hamını maraqlandıran tek sual var. Bəs qiymətlər yeni taksi sistemində qiymətlər artacaq mı? Suallara cavab tapmağa çalışmışıq. Köhnə maşınları götürsələr, qiymət avtomatik qalxacaqdı. Çünki maşın azalacaq, çoxsu ili köhnələrdir. Taksi sürücüsü 50 mini maşını olsa çox güman ki taksi sürməz də yani. Yani kredite girecek o da sərf eləməyəcək. Onun ehtiyat hissaları baha. Yani bunun məsəlçün bir ehtiyat hissəsi məsələn 50-yə alırsa, onu alırsan 100 manatı. Çünkü o bahalı maşındır. Ona göre de qiymətlər məsəlçün eyni. Eyni olmamalıdır. Bəli, qiymət fərqli olmalıdır. Maşınınız ili təzə olsa, daha bahalı olsa yine eyni qiymət apararsınız? Minimal qiymətdir. Burası da vəziyyət belədir ki, maşın çoxdur deyəməz bu qiymətə. Ola bilər bahalı maşınlar gələndə əlbəttə ki biraz da bahalaşar. O daha 92 benzinle yok, 95 benzinle işleyecek. O da kimada yakın da ardısa mene gelir 95. Yani yanacak bahalı olanda, ehtiyatsız bahalı olanda elbet ki gediş hakkına da təsir olacaq. Nəqliyyat ekspertleri deyir ki, avtomobilin ili ilə bağlı tələblərin taksi sistemində qoyulan öhdəliklərin qiymətlərə birbaşa təsir edəcəyi ehtimal olunur. Amma bildirirlər ki, tariflərin artması da işlərin nə qədər icra olunacağından asılıdır. Taksi xidməti ilə məşğul olan istər fərdi sahibkarlar, istərsə də şirkətlər ora biraz daha artıq sərmayə qoymalı olacaqlar. Bu bir. İkincisi də bütün avtomobilleri, bütün sürücüleri bu tələblərə uyğunlaşdırmaq elə də asan olmayacaq. Ona görə gözlənilir ki, bu xidmətlə məşğul olanların da sayında azalmalar ola bilər. Bu xidmətə cəlb olunan avtomobillərin də sayında azalmalar ola bilər. Üstəgəl avtomobillərin özlərinin qiyməti qalxa bilər, onların istismar xərci arta bilər. Sonra bu tipli dəyişikliklər ola bilər. Ona göre de bütün bunlar baş verirse, bak bunu xüsus şartla qeyd edelim, bütün bunlar baş verirse o taksi xidmətlərinin gediş haqqının artmasını getirip çıxala bilər. İqtisadçılar da eyni qənaətdədir. 2016-cı ildən sonra istehsal olunmuş avtomobillərin taksi fəaliyyətinə cəlb olunması zamanı xərclər artacaq. İqtisadçıların sözlərinə görə daşımada çıxan xərclərin ödənməsi üçün ilk atılacaq adımlardan biri də məhz xidmət haqqının artırılması olacaq. Bu sahədə fəaliyyət göstərən vətəndaşların özlərinin kapitalı yoxdur, imkanları yoxdur və onlar bahalı maşın ala bilmirsə, onlar müraciət edəcəklər lizing xidmətlərinə. Lizing xidmətləri də bilirsiniz ki, sığorta xərcləri daxil olmağına çox böyük bir əlavə xərc yükü yaradacaqdır, faizlər də daxil olmağına və nəticədə həmin xərclər də artıq deyək ki, müvafiq olaraq bu və ya digər şəkildə taksi xidmətlərinin qiymətlərinin üzərinə transformasiya olunmalıdır və bunu edə bilməyən insanlar da olacaqdır və belə bir halda nə baş verəcəkdir? Bazarda oyuncuların sayı azalacaqdır. O da deyilir ki, bazarda təklifin azalması rəqabətin də azalmasına gətirib çıxaracaq. Bu səbəbdən də taksi şirkətləri artan xərclər qarşısında az avtomobillər çox qazanc əldə etməyə çalışacaqlar. Lamiyə Xəqani qızı Cavad Qədirov, ARB xəbər.